Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâiki ecma'in. Ba'isil enbiya'i vel mursalin. Hâligis semavati vel arazin. Summas salatu ve selamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsimi Mustafa Muhammed. Sallallahu aleyhi ve alihi ve sellem. Ve alihi tayyibine tahirine l-me'asumin. Ve la'natullahi ala a'daihim ecma'in minel ana ila kıyami yevmiddin. Kur'an-ı Kerim'de Allah bütün yaratılmış, yaranmış insanlar barisinde buyurur اَحَسِبَ النَّاسِ اَنْ يُتْرَكُ اَنْ يَقُولُ آمَنَّا وَهُمْ لَا يُفْتَنُونَ. Allah buyurur, siz elə bilirsiniz ki, iman gətirəndən sonra imtihan olunmayacaqsınız. Elə başa düşməyin ki, siz ki dediniz, biz iman gətirdik, artıq bundan sonra siz imtihan olunmayacaqsınız. Bəzən insanlar həqiqətən də bu cür başa düşürlər ki, mən namaz qılanamsa, mən Allahın göndərdiyi şəriətə iman gətirmişəmsə, halala, harama riayət eləyirəmsə, gərək mənə bəla gəlməsin, gərək mən imtihan olunmayım. Onlar ki, Allahın qayda qanunları ilə yaşamırlar, onlara bəla gəlsin, onlar imtihan olunsunlar. Allah buyurur, belə deyil, bu düşüncədən çıxın. Elə başa düşməyin ki, siz dediniz, biz iman gətirdik, artıq siz imtihan olunmayacaqsınız. Hər kəs, iman gətirən də, iman gətirməyən də. Hər kəs bu aləmdə imtihan olunacaq. Hər bir sahədə insan yüksəlmək istəyirsə, insan o sahədə uca zirvəyə nail olmaq istəyirsə, çatmaq istəyirsə, orada insan imtihan olunmalıdır. Bir tələbə imtihan olunmasa, ona diplom verməzlər. Tələbə gərək imtihan olunsun, o imtihandan çıxsın ki, ona diplom versinlər ki, bəli, həqiqətən də bu insan bu elmlərə yiyələnib, bu işin sahibidir, bu işin mütəxəssisidir. Bir sürücü imtihan verməsə, ona sürücülük vəsiqəsi verməzlər. Əgər sürücülük vəsiqəsi əldə eləmək istəyirsə, görək bunun imtihanını versin. Sübut eləsin ki, bəli, mən həqiqətən də bu işi görə bilirəm, bunun imtihanını verməlidir. Allah buyurur, siz elə başa düşürsünüz ki, iman gətirdiniz, Allahın dediklərini qəbul elədiniz, artıq imtihan olunmayacaqsınız, yox, belə bir şeyimiz yoxdur. Bir şey ki, iddia edirsən, o insanın iddiasına bir şey verməzlər. Sən iddia eləsən, sənə nəsə versinlər, kimi bir şey yoxdur. Gərək o iddianda imtihan verəsən, imtihanından çıxasan. Məsələn, bir nəfər iddia edir ki, mən gözəl rəssamam, gözəl rəsm çəkə bilirəm, gözəl əl qabiliyyətim var. Bu iddiaya bir şey verməzlər, deməzlər həqiqətən də sən gözəl rəssamsan. Deyərlər, çəkdiyin şəkillərdən göstər, baxaq, onda deyərik ki, sən həqiqətən də gözəl rəssamsan ya yox. Gərək o iddianın imtihanından keçəsən. İnsan ki, iddia elədi ki, amənna, iman gətirdim, Allah sənin dediklərinlə yaşamaq istəyirəm, Allah sənin təklifi qəbul edirəm, sənin bütün olduğun xüsusiyyət sifətlərlə qəbul edirəm Allahlığa, bunu iddia elədin, Allah deyir, onda mən istəyirəm səni imtihan edim, görüm o iddianda doğrudan da o cürsən ya yox. İnsan dedi ki, məsələn, Allah sənə təvəkkül, Allah deyir, onda imtihan edim, görüm doğrudan da sən təvəkkül eləyəcəksən ya yox. Sən ki, deyirsən, Allah sənə təvəkkül, yəni Allah, mən bütün işlərimdə, işlərimin hamısını sənə tapşırıram, sənə həval edirəm. Allah deyir, imtihan eləyə görə sən başqa qapılara qaçırsan, yoxsa doğrudan da mənə həval edəcəksən işlərimi. İnsan ki, deyir, Allah şəfa səndədir, şəfa verən sənsən, Allah deyir, qoy imtihan edim, görüm sən dərmandan kömək istəyirsən, həkimdən kömək istəyirsən, Allahdan kömək istəyirsən, şəfanı dərmanda bilirsən, həkimdə bilirsən, Allahda bilirsən. Allah deyir, bu iddia ki elədin, mən bu iddianda səni imtihan edəcəm. İnsan gərək iddiasının
imtihanım versin. Allah da buyurur ayədə ki, siz ki dediniz amənna, iman gətirdik, mən sizi bu sahədə imtihan eləyəcəm. Həzrət Əli əleyhissalam hədisdə var, bir gün yolla keçirdi. Gördü bir nəfər dayanıb dua eləyir, Allaha belə deyir, buyurur, Allahümme inni əuzu bikə minəl fitnə. Əgər fitnə ki burada işlədir, əgər elə fitnə mənasında olsa, yaxşı duadır. İnsan gərək fitnələrdən Allaha pənah gətirə. Amma yox, əgər fitnə imtihan mənasında olsa, imtihan mənasında deyilsə, pis duadır. Səhv duadır ki, insan Allaha deyə ki, Allah imtihandan sənə pənah aparırım. Bu səhv duadır. Çünki sən onsuz da imtihan olunacaqsan. Bu mütləqdir, bu dünyanın qanunudur, dəyişilməz bir şeydir. Hər kəs imtihan olunmalıdır. İnsan o şeydən pənah aparar ki, o şey pisdir. Pis şeydən Allaha pənah apararlar. İmtihan pis deyil ki. İmtihan əslində neymətdir, insanın həqiqətin üzə çıxartsın, insanın imanın üzə çıxartsın, insanın imanını artırmaq üçün, insanı kamilləşdirmək üçün olan vasitələrdən biri imtihandır. İnsan kamilləşmək istəyirsə, imtihan olunmalıdır. Demək, imtihan pis deyil. İnsanın yaradılış hədəfi budur ki, insan kamilliyə tərəf getsin, kamala tərəf getsin. İnsanı kamala tərəf aparan ən əsas vasitələrdən biri imtihandır. Demək, imtihan pis şey deyil. Səni kamala aparırsa, pis ola bilməz. Və insan pis şeylərdən gərək Allaha pənah aparsın. Məsələn, şeytan pisdir. İnsan desin ki, Allah şeytandan sənə pənah aparım, bu yaxşıdır. Çünki pisdən yaxşıya pənah aparırsan. Əli əleyhissalam da dedi, sən düz dua eləmirsən. Sən ki, deyirsən, Allah imtihandan sənə pənah aparım, bu səhvdir. İmam buyurdu, bu cür dua elə. Denən, Allahümme inni əuzu bikə min muzillətil fitən. Denən, Allah, ilahi, məni azdıracaq imtihanlardan sənə pənah aparırım. O, bu yaxşı duadır. Allaha dua eləyəsən ki, Allah, o imtihan ki, gələr və mən o imtihandan azaram, o imtihandan sənə pənah aparırım. Cəməl bir imtihan idi, çıxdı Həzrət Əlinin dövründə, ümmət imtihan olundu. Bir dənə imtihan idi, gəldi, nə qədər insanlar da o imtihandan azdılar. Zübeyr o orada azdı, Təlhə orada azdı. İnsanı Allahdan uzaqlaşdıracaq, imtihanlardan İnsanı zillətə aparacaq imtihanlardan Allaha pənah aparmaq olar. Məsələn, bir nəfər kasıbdır, əlinə pul gəlir, gözləmədiyi halda, varlanır, imkanlı olur. Varlanandan sonra imanında dəyişiklik olur, xasiyyətində, əxlaqında, ibadətində dəyişiklik olursa, demək, pul bunu dəyişdi. Pul bir vasitədir özü əslində, imtihan üçün. Pul az da olsa insan imtihan olunur, pul çox da olsa insan imtihan olunur. Pul çoxaldı, insanın imanı azaldısa, demək insanı Allahdan uzaqlaşdırdı. Ondan gəlir Allah bəni aparasın. Quran-ı kərimdə Allah buyurur, İnnəmə əmvalukum və əvladukum fitnə. Allah buyurur, bilin, sizin mallarınız da, övladlarınız da. Hər ikisi sizin üçün imtihandır. Başqa bir şey üçün deyir. Sən elə bilirsən, sən çox pul verib Allah buna görə ki, sən şərafətli insansan, üstün insansan buna görə. Pulun çoxluğu və yaxud azlığı ilə ölçülmür ki, şərafət. Övladın çoxluğu ilə azlığı ilə ölçülmür ki, birinin övladı yoxdur, birinin övladı var. Övladı olan üstün insanda ona Allah övlad verib. Allah deyir, belə məntiq yoxdur. Pulunda, pulunda, övladında hər ikisi imtihan üçündür. Vermişəm, imtihan edirəm səni bundan. Arxası Cəlil əleyhissalam buyurdu, Allah imtihan edir insanı, artıq fəlsəfəsini izah edir, səbəbini izah edir. Niyə imtihan edir? Görsün, kim razıdır, kim üsyan edir. Hər insan imtihan müqabilində razılıq göstərə bilmir ki. Allah imtihan edir, üzə çıxartsın ki, üsyan eləyəcəksən, yoxsa razılıq bildirəcəksən. Ümumiyyətlə, insanlar imtihan müqabilində üç dəstədirlər. Üç cür reaksiya verəcəklər.
Birinci dəstə budur ki, onlar imtihan gələndə cəzə eləyərlər, fəzə eləyərlər. Yəni şikayət eləyərlər, üsyan eləyərlər, fəryad eləyərlər imtihan müqabilində. Bir dənə imtihan gələn kimi başlayır şikayətə. Bir dənə imtihan gələn kimi narazılıq eləyir, fəryad eləyir. Allah niyə məni seçdi? Allah niyə mənə verdi? Allah niyə bizi belə elədi? Niyə bizim əlimizdən aldı? Niyə bizi məhrum elədi? Niyə bizi belə elədi? Bu niyələr çoxalmağa başlayırsa, demək insan fəryad eləyir. Yox, niyə belə oldu insan deyirsə, demək ki, razı deyil hadisədən. Şikayət eləyir. Bir dəstə insan bu cürdür. İmtihan müqabilində şikayətlənirlər. Əşəs ibn Qeys oğlu dünyadan getdi, səbr eləyə bilmirdi oğlun ölümünə. Çox şikayət edirdi, çox fəryad edirdi. Həzrət Əli əleyhissalam götürdü, Əşəsə bir dənə məktub yazdı, dedi ki, oğlun öldüyünə görə ki, şikayət edirsən, bunu bil ki, əgər şikayət də eləsən, səbr də eləsən, onun ömrü qutarıb, o da yenidən dünyaya gəlməyəcək. Yəni, heç nə dəyişməyəcək. Sən istəyirsən səbr elə, istəyirsən şikayət elə, istəyirsən üsyan elə. Hər ikisində fərq eləmir. Sənin oğlun ömrü qutarıb. Heç nə dəyişməyəcək. Bir fərq var. İmam buyurur, bir fərq var. Şikayət eləsən, günah qazanacaqsan. Bu bir dənə budur. Yəni, o imtihan ki, gəldi, məsələn, əlindən bir şey çıxdı, şikayət eləsən də da qayıtmayacaq onsuz da. Onu eləyib günaha niyə düşürsən ki? O üsyan eləməyin onu sənə qaytarmayacaq. Allah Quranda insanın xasiyyətindən danışır ki, insan necə yaradılıb, necə xəlq olunub. Buyurur, innəl insanə xuluqə həlu'a. Allah buyurur, insan bu cürdür. Kəm hövsələ yaradılıb. İnsan kəm hövsələdir. Tələskəndir. Düzdür, bizim, mənim bəhsim budur, axırında gəlir istisnasını qoyur, buyurur, illəl musəllin, namaz qılanlardan başqa. Amma yaradılış baxımından xilqəti bu cürdür, kəm hövsələ, tələskəndir. Bir şey eləmək istəyir, istəyir onu tez eləsin. Bir yerə gedəcək, istəyir tez getsin, çatsın, tez əldə eləsin. Pul qazanmaq istəyir, istəyir çox qazansın, özə tez bir zamanda qazansın. Naliyyət əldə eləmək istəyir, istəyir hövsələsi yoxdur ki, bir səbr eləsin, biraz dözsün, bir vaxtı var, zamanı var. Yox, elə istəyir tez bir zamanda o naliyyət əldə eləsin. İnsan kəm hövsələdir. Bir yerə gedir, gözün tez gedir. Bu biraz da gec getsə, onsuz da çox fərq eləməyəcək. Amma elə tələskəndir. Arxası isə buru, İza məssəhu şərru cəzua. Kəm hövsələdir, bir ziyan deyəndə, bir zərər deyəndə də dözmür, dözümü yoxdur. Fəryad edir. Bir bəla gəlsə, fəryad edəcək. Bir bəla gəlsə, bir zərər deysə, hövsələdən çıxacaq, hövsələsi yoxdur. Bu bir dəstədir. Ki, bunlarda normalda hər şey yaxşıdır. Bəla gəlməsə, imtihan gəlməsə, hər şey qaydasındadır. Hara qədər imtihan gələnə qədər, elə ki, imtihan gəldi, özlərindən çıxacaqlar. Hövsələ eləyə bilməyəcəklər. İkinci dəstə insanlar. Bunlar səbr eləyən insanlardırlar. Bunlara bəla gəlsə, bunlar dözəllər. Müsibət gəlsə, dözəllər. Allah Quran-ı Kərimdə Peyğəmbərə salavat göndərir. Və eləcə də başqa bir ayədə səbr eləyən insanlara salavat göndərir. Yəni, səbr eləmək balaca bir məqam deyil. Peyğəmbərə necə salavat göndərir, səbr eləyənə də o cür salavat göndərir. Buyurur, və bəşşəri sabirin. Allah buyurur, o səbr eləyənlər ki var, onlara müjdə ver, bəşarət ver. Niyə? Ulaiki aleyhim salavatum min Rabbihim. Onlara denən Allah Rəbləri tərəfindən onlara salam, salavat göndərilir. Onlar Allahdan salamatçılıq alırlar. Allah tərəfindən onlara salamatçılıq gəlir. Səbr eləyənin müjdəsidir.
Bu da ikinci dəstədir. Üçüncü dəstə ən üstün həddədirlər. Bunların məqamları çox yuxarıdır. Səbr eləyənlərdən yuxarıdır bunlar. Bunlar kimlərdir? Bunlar razı olan insanlardılar. Bunlar müsibət gələndə o müsibət qarşısında razıdırlar. Şikayət eləməzlər heç. Səbr eləyərlər bu da heç. Səbrlərindən əlavə bir var səbr eləyirsən, üsyan yoxdur. Allahdan narazılıq eləmirsən. Bir də var, müsibətin müqabilində razısan bu müsibətə. Bu çox çətin məsələdir. Şükür eləyirlər müsibətə. İmam Hüseyn əleyhissalam Aşura günündə elə ki, ən axırda da bütün yaru ənsar hamısı ki, da şəhadətə yetişiblər. Özü ki, ən axırda ki, artıq vurdular İmam Hüseyn əleyhissalamı atdan saldılar yerə. Üzüm qoydu Kərbəla torbağına. Dediyi söz buydu. İlahi, rəzəm və qəzaik və təslimən bə əmrik. Allah, hər nə ki sən istəyirsən, mən razıyam. Sənin qəza qədər və razıyam. Rəzəm və qəzaik. Hər hansı səhnəni ki sən bəyənmisən, mən bəyənirəm o səhnəni. Mənə xoşdur. Təslim, təslimim. Bu müsibətə razı olmaq böyük məqamdır. Ki orada Əli Əsğər müsibəti var, orada Əli Əkbər müsibəti var, orada Qasimin müsibəti var, orada Əbəl Fəzlin müsibəti var. Və o yaxın səhabələr və bilir ki, bundan sonra hələ əsirlik var qabaqdakı xanım Zeynəbə əsirlik gözləyir. Onların hamısını yaşayıb və sonda da üzüm qoyub torpağa deyir, Allah razıyam. Bir var deyir, Allah səbr eləyirəm, bir də var, yox, mən razıyam bu müsibətdən. Müsibətə razı olmaq çox böyük bir ruh istəyir. Danışması asandır, amma yaşaması çox çətindir. Adam bir dənə başı ağrıyır, deyə bilmir ki, Allah razıyam bu ağrıya. Adam bir dənə dişi ağrıyır. Deyə bilmir ki, Allah razıyam, bu ağrıya razıyam. Durmuşsun, adam böyük bir dağ görüb, övlad dağı görüb, qardaş dağı görüb. Bu boyda müsibətin içində də deyir, Allah, bütün bu səhnə razılığım var buna. Bu razılıq bir tərəfi də nədir? Bir tərəfində biz ziyarət aşurada oxuyuruq ki, Allahümmə ləkəl həmd, həmdə şakirin və ləkə alə musabihim. Allah, həmd eləyirəm sənə bu müsibətə görə. Bu harada var bu şey? Adam müsibətə həmd eləyər. Adam müsibətə şükür eləyər. Allah deyirsən, bu müsibətə görə sənə şükür eləyirəm. Yəni, oğlum, şükür olsun bu müsibət ki, Kərbəlada başa, şükür eləyirəm bu Kərbəlada baş verən müsibətə. Niyə? Çünki bu müsibətin içində gözəllik var, bu müsibətin içində həyat var, bu müsibətin içində dirilik var, bu müsibətin içində mənəviyyat var, bu müsibətin içində qeyrət var, vəfadarlıq var. Bütün o insani xüsusiyyətlərin hamısının dirçəlməsi, həyat tapması, nəfəs tapması bu müsibətləndir. Bu xüsusiyyətlərin hamısını Yezid öldürmüşdü ki, İmam Hüseyin əleyhissalam bunları dirildib qanı ilə. Buna şükür olması bir şeydir. Qeyrəti aradan aparmışdı, dini təhrif eləmişdi, Peyğəmbər mənbərinin hörmətini sındırmışdı və öz yaxını ilə zinaya qədər bu adam eləyib. Və bir dənə müsibətdir ki, bütün bunların hamısını öldürür, o həqiqi insani xüsusiyyətləri dirildir bunu. Bu müsibət şükür olması müsibətdir. Bu müsibət həm də olması müsibətdir. Bu dəstə insanlar sevinirlər ki, Allah bunları imtihan eləyib. Allah bunları imtihan eləyəndə sevinirlər. Bəziləri imtihandan qaçır, imtihan olunanda narahat olur. Bəziləri isə yox, əksidir. İmtihan görəndə çox sevinirlər. Bunlar səbr eləmirlər. Bunlar demirlər ki, daha nə eləyim, axıb mən daha imtihan olunda məcburam səbr eləməyə. Bir var, adam imtihan olunub, bir müsibət görüb, onsuz da başqa çarə yoxdur, məcburən səbr eləyir. Bir də var, o müsibətdə, imtihanda sevinir. Bunlar şükür eləyirlər. Bunlar bu şüarla yaşayan insanlardırlar ki, xanım Zeynəb, baxdı,
O ki, Kərbəla səhnəsini təfsir edirdi, deyirdi, ma raeytu illa cəmila, mən burada gözəllikdən başqa bir şey görməmişəm, görmədim. Bunlar bu şuarla yaşayan insanlardır. Bu şuardan ruhiyyə tapan insanlardılar. Yəni, ilahi, mən razı olduğuma razıyam. Peyğəmbər Həzrəti Əli əleyhissalamdan söhbət edirdi. Həzrəti Əliyə onun şəhadət xəbərini verdi. Ki, Əli, səni şəhid edəcəklər. Bu xəbəri verəndən sonra soruşdu ki, Kəyfə səbru ki, ələ şəhadə, Əli, bu ki, mən sənə bu xəbəri verdim ki, səni şəhid edəcəklər. Nə qədər şəhadətə səbr edirsən? O, Peyğəmbər bilir, ha, Peyğəmbər isə Əlinin o həqiqətini açıb bizə göstərsin ki, bu kimdir? Əli, bu ki xəbəri verdim sənə, nə qədər səbr edirsən bu şəhadət xəbərinə? İmam buyurdu, ya Rasulallah, burada səbr yeridir ki, bura səbr yeri deyil ki, sən mənə denən nə qədər sevinirsən, Əli, nə qədər şadsan, o, bura şad olmaq yeridir, sevinc yeridir, əgər mənim şəhadətimdən din yaşayırsa, o, bura sevinc yeridir, səbr yeridir ki, deyəsən səbr edirəm. Sən soruş, Əli, sən nə qədər sevinirsən ki, Allah səni şəhid görmək istəyir. Meyracda Allah Peyğəmbərə dedi ki, müxtəlif yerlərdə Peyğəmbər səni imtihan edəcəm. Sən müxtəlif yerlərdə imtihan olunacaqsan. Baxın, Peyğəmbərin sözü bu idi. Cavabı bu idi. Dedi, ya Rabbi, qəbiltu və səlləmtu və rəzitu. Bu, axırıncı kəlməsi mühümdür. Dedi, ya Allah, mən qəbul edirəm sən dediklərimi. Və rəzitu. Demir, Allah, mən səbr eləyərəm, səbərtu. Yox, səbr eləyərəm, yox, rəzitu. Mən bu imtihanlar ki, mənə eləyəcəksən, bunlara səbr yox. Mən bunlara razıyam, razılıqla. İmtihan olunacaq insan. Ən üstünləri budur ki, bunlar razıdırlar. Peyğəmbər deyir, mən razıyam bu imtihanlara. Əgər mənim başıma gətirib, məsələn, bir nəfər nəsə tökəcək, heyvan içalatı tökəcək, nə eləyəcəklər, məni daşla vuracaqlar. Bu imtihanları mən görməliyəmsə, mən razıyam bunların hamısına. Adam görə bunlara razı olsun. Allah bura insanlar, sizin hamınıza aiddir bunlar. Siz imtihan olunacaqsınız. İstəyir Allahın qayda qanunları ilə yaşa, istəyir Allahın qayda qanunları ilə yaşama, fərq eləmir. Bir fərqi budur ki, sən ki, əgər iman gətirmirsənsə, sən daha çox imtihan oluna bilərsən. Çünki sənin iddiyan böyüdür. Sən iddia edirsən ki, mən artıq möminəm, iman əhliyəm. Allah dürüdür ki, iman əhlisən, istəyirəm imanıvı bir yoxlayaq görək, həqiqətən də bu iddiada varsan ya yox. Allah peyğəmbərlərinə qarşı da bu cürdür. Həzrəti İbrahimin şuarı nədir? Şuarı buydu ki, La ilahə illəllah, tohid olmalıdır. Bu bütləri sındırın. Bu bütlər sizə heç nə eləyə bilməz. Bunlar taxta parçasıdır, palçıqdan düzətmişsiniz, torpaqdan düzətmişsiniz. Bunlar Allah ola bilməzlər şey. Həzrəti İbrahimin sözü buydu ki, qadir olan, qüdrətli bir varlığa, o ki, həqiqi Allahlığa layiqdir, ona ibadət edin, tohid, tək Allahçı olun. Şuarı buydu da. O şuarı ki, verdi, Allah özü də onu o ilə imtihan elədi. İbrahim ki, Həzrəti İbrahim ki, bütün bütləri sındırdı hamısını və dedi, bunları atın, Allaha iman gətirin, Allaha təvəkkül eləyin. Allah nəyir? Allah o bütə iman gətirənlər hələ bir qırağa, birinci o bütü sındıranın özünü imtihan eləyir. Hələ, birinci İbrahimi, kəndi başqasını yox. İbrahim, sən ki, bu taxta parçalarına inanmırsan, deyirsən, Allaha iman gətirin. Allaha təvəkkül eləyin, hələ sən özün gəl odun içinə gir görək, özün təvəkkül eləyə bilirsən ya yox. Hələ bura gir görək, sənin özün Allaha olan imanın, o dediyin həddədi yoxsa yox. O, Həzrəti İbrahimdir ki, çıxıb o imtihanından. Əməli baxımından gedib girib odun içinə göstərib ki, imanım Allaha da ancaq. O vəziyyətdə, Həzrət Cəbrail nazil olub ona deyir, İbrahim, bir istəyim var, deyir, istəyim var, amma səndən yox. Səndən heç bir istəyim yoxdur. Allahdan istəyim var. Bu imtihanlardan çıxıb İbrahim.
O ki deyib amenna, deyib İbrahim, yani imanını səndənə bir yoxlayaq. Sən də təvəkkülü bir yoxlayaq. Hər kəs ki imanın iddiasında oldu, Allah deyir, səni də yoxlayacağım. Amma yoxlayanda insanlar üç dəstədirlər bunun içində. Bir dəstəsi şikayət eləyəcəklər, bir dəstəsi səbr eləyəcəklər, bir dəstəsi razı və şükür eləyəcəklər. O hədəf üçün yaşamaq lazımdır. Ruhu o yerə tərbiyə eləmək lazımdır. Ora aparıb çatdırmaq lazımdır ki, ilahi imtihanların müqabilində ruh bir yerə gəlsin, çatsın ki, desin Allah razıyam. Desin Allah şükür olsun bu imtihana. Bu yerə gəlib çatsa, insan bura çatdırmalıdır öz ruhunu. Bu cür tərbiyə eləməlidir öz ruhunu. Allah bizi imtihanlar müqabilində ki, biz imtihan olunuruq və olunacaq. O imtihanlarda razı olan bəndələrdən bizə qərar versin inşallah. İlahi pərvərdigara sənə ant veririk. İzzəti, əzəməti və xatir. İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi iltiması dua istəyənlərin hacətlərini rəva elə. İlahi xəstələrimizə şəfa, kəramət elə. İlahi övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahi pərvərdigara yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi, ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi, haqqı batildən ayrımağa bizlərə furqan əta elə. İlahi, bizlərə elm və əməl əhlindən qərar ver. İlahi, dünya və axirət bizləri Qur'an və əhl-i beytdən ayrı salma. İlahi, dünyada onların paç hərəmlərini, paç qəbirlərini ziyarət eləməyi bizlərə nəsib elə. İlahi, qiyamət günündə onların şəfaətini bizlərə nəsib elə. İlahi, pərvərdigara, İslama xidmət eləyənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İlahi, sıxıntıda olan möminlərimizin işlərinə, İmam Musey Kazım hörmətinə, fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İlahi, vətənimizi, millətimizi, yerin göyün bəlasından hifz elə. Vətənin keşiyində duran əskərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. İlahi, yaralı olan əskər və zabitlərimizə əhl-i beyt hörmətinə tez bir zamanda şəfa kəramət elə. İlahi, düşmənlərimizi zəlil elə. İlahi, əskərlərimizi izzətli elə. İlahi, pərvərdigara, öz nurundan bizlərə heybət əta elə. İlahi, elədiyimiz dualara İmam Zaman ağamıza aminçi qərar ver. İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə. Vəssalamu aleykum və rəhmətullah.